Ramiz Mehdiyev məişət səviyyəli intriqalarla məşğuldur. Sabah istifa verəcəyə Milli Elmlər Akademiyasında ciddi bir qalmaqalın əsası qoyulub. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun baş direktoru Tarix Elmləri Doktoru Profesor Kərim Şükürov, Akademiyanın prezidenti Ramiz Mehdiyevin ötən gün rəyasət heyətinin iclasında institutla bağlı səsləndirdiyi fikirlərə münasibət bildirib. Kərim Şükürov reportaj açıqlama verib və biz o açıqlamanı olduğu kimi təqdim edirik əziz tamaşaçılar. Kərim Şükürov deyir. 20 yanvar Ümumxalq Hüzn günü ərəfəsində AMEA-nın prezidenti Akademik Ramiz Mehdiyev ştat cədvəli üzrə 250-dən çox elmi və texniki personalı olan Tarix İnstitutu, o cümlədən baş direktor kimi mənim haqqımda söylədiyi hüquqi baxımdan ziddiyyətli və həqiqəti əks etdirməyən fikirlərindən çox böyük təəssüf hissi keçirdim. Ramiz Mehdiyev institutuna rəhbərlik etdiyim bir ildən az müddət ərzində bir dəfə də olsun məni dəvət edib institut haqqında müzakirə aparmayıb. Fəsadlarını indi də yaşadığım COVID-i ağır formada keçirib hospitalda yatmışam. Səlahiyyətlərim vitse-prezidentə verilib. Bir dəfə mənim səhhətimlə maraqlanmayıb. Onun belə bir qeyri-professional və qeyri-humanist idarəçiliyini bir tərəfə qoyuram. O, vəzifəsinə uyğun olaraq heç olmasa Tarix İnstitutunun 2021-ci il üzrə illik elmi hesabatını belə oxumayıb. Təzəmi çıxır, təzəmi məlumdur bu. Ramiz Mehdiyevin bu ölkə elmini, bu ölkə tarixini, bu ölkə fəlsəfəsini, bu ölkə elmi akademiyasını darmadağın etdiyi təzəmi meydana çıxıb biz 15 ildir bundan yazırıq. Onda aydın olardı ki, Kərim Şükürov davam edir. Tarix İnstitutunda elmi tədqiqat işlərini və idarə etmənin təkmilləşdirilməsi sahəsində hansı müasir islahatlar həyata keçirilib? Mənim rəhbərliyim dövründə institutda 3 ciltlik Respublika tarixi, Vətən müharibəsi, 2-ci Dünya müharibəsinin tarixi yazılıb. İnstitutun 12 elmi tədqiqat şöbəsi əməkdaşlarının 21 kitabı dövlət satın almasına uyğun olaraq çapa təqdim oldu. 1993-cü ildən bəri ilk dəfə olaraq institutda Azərbaycan tarixinin yeni konseptual baxış əsasında akademik bir ciltliyi hazırlanıb. 15 ciltlik Azərbaycan tarixi üzrə gərgin iş davam etdirilir. Azərbaycanın tarixi coğrafiyasına dair 1987-ci ildən bəri ilk dəfə fundamental kitab hazırlanır. Mən 44 günlük müharibədən sonra Ermənistanın Azərbaycana qarşı yönəlmiş tarix siyasətinin tənqidinə dair müntəzəm olaraq cavablarla çıxış etmişəm. Bunlar Respublika kütləvi informasiya vasitələrində əks olunur. İnstitutun təşkilatçılığı ilə 9 ölkənin alimlərinin iştirakı ilə Qafqaz Albaniyasına dair beynəlxalq konferans keçirilib. Azərbaycanın müstəqillik tarixinə dair Ağdamda 30-a dək alimin iştirakı ilə bir daha beynəlxalq konferans təşkil edilib. İştirakçıların Ağdamın işğaldan azad edilmiş ərazilərinə səfəri olub. Tarix İnstitutunda 7 ixtisas üzrə elmi dərəcə verən dissertasiya şurasının səmərəli fəaliyyəti təşkil olunub. Görülmüş işlərin az bir qismi belədir. Və lazım gəlsə, mən institutun qeyd etdiyim hesabatını çap etdirəcəyəm ki, geniş ictimaiyyət də həqiqəti görə bilsin, həqiqətlə tanış ola bilsin. İndi soruşuram, Ramiz Mehdiyev, Tarix İnstitutunda sizin təxəyyülünüzün məhsulu olan xoşa gəlməyən vəziyyət olsaydı, bu işlər necə həyata keçirilə bilərdi? Acı bir təəssüflə qeyd edirəm ki, AMEA-nın prezidenti, milli akademiyaların rəhbərləri üçün səciyyəvi olan intellektual səviyyəli diyaloq ilə deyil, məişət səviyyəli intriqalarla məşğul olur və onu akademiyanın gündəliyinə çevirir. Mən isə bütün fəaliyyətimi müasir çağırışlara cavab verə bilən modern tarix institutunu yaratmağa həsr etmişəm. Bugün 20 yanvar şəhidlərinin əziz xatirəsini dövlətimiz və xalqımızla birlikdə qeyd edəcəyəm. Sabah 21 yanvarda bir tərəfdən AMEA prezidentinin Tarix İnstitutu onun rəhbəri kimi mənim haqqımdakı qeyri-adekvat fikirlərinə etiraz olaraq, digər tərəfdən isə demokratik ənənələri əsas götürərək, nəinki tutduğum vəzifədən, o cümlədən Ramiz Mehdiyevin rəhbərliyi etdiyi AMEA sistemindəki bütün işlərimdən istefa haqqında ərizəmi təqdim edəcəyim. Al, nənə, sənə Yuriyev günü. Bu da Ramiz Mehdiyev idarə etməsinin başqa bir fəsadı. Bütün şüurlu ömrünü Azərbaycan xalqının əleyhinə həsr edən, Azərbaycanın bütün intellektuallarını zəril günə qoyan, bütün qarışıq ailələri Azərbaycanın başına gətirən, ermənilərə havadarlıq eləyən,
Bu meşet intrigantını Amerika'nın prezidenti oyanlardadır yalnız. Ve Kerim Şükürov Ramiz Mehdiyev'in əslində kim olduğunu biz onu bilirdik. Bizim illərimizi aldı Ramiz Mehdiyev. Bizi həbs elətdirdi Ramiz Mehdiyev. Qəzetlərimizi bağladı Ramiz Mehdiyev. İşıqlarımızı söndürdü Ramiz Mehdiyev. Və bugün Azərbaycanın çox milliyyətçi və görkəmli bir tarixçisi mən Kerim Şükürov uzun müddətdir tanıyıram. Çox dəyərli bir tarixçidir. Və bu tarixçi Ramiz Mehdiyevin iç üzünü açmaqda bir daha bu xalqa kömək etdi. Minnətdaram. Azanın səsi heç bir zaman susmasın. Azərbaycan hər zaman var olsun. Biz Ramiz Mehdiyevlərə də qalib gəlməyi bacaracaq.